Değerli dostlar ve değerli müşteriler, kombimizde yine de stres problemi var. Kombimiz Sparta firmasına ait olan kombidir. Deməli, müştərimiz həm fanla bağlı müraciətlə ki, səs çıxardır, həm də ki, istisu problemlərimiz var. Həmişə olduğu kimi istisu esenjörünü çıxartmışıq və oyun yoluma prosedurunu göstərəcəm sizlərə. Baxın, həmişə olduğu kimi kombinin klak esenjörünü biz çıxardırıq. Bucür, həm radiator qızdıran hissəsini yuyacaq, həm də ki, digər istisu verən hissəsini. Göründüyü kimi ana radiator qızdırdığı yerinə gündədir. Qapqırı demək olar ki, çirkin içindədir. Buna görə də qızdırmır. Plak esenjörünü və istisu da vermir. Eyni zamanda istisuya ait olan hissədə gördüyünüz kimi şarjın tıkanır. Çünkü harfler öz tutma prosesini yerine getirir.